adam 25 yıldır parlamentte oturup ve sizin bizim talihi elde edin ses vermeyle. Yani biz bu kadar sakin oturduğumuza göre Sadakat Vəliyevalara belə deyək, layiq olmuşuq, onların rəhbərliyinə layiq olmuşuq, Hacı Balalara layiq olmuşuq. AK Partiyanın 25 sali nizam 2-ci seçki dairəsindən deputatlığa namizədi Ramin Əbilov 4 sali Bakı Peşə Liseyində seçicilərlə görüş keçirib. Görüşdə AK Partiyanın sədri Tuval Abbaslı dairədə qeyd etdiyi olan seçicilər, ictimai siyasi fəallar və jurnalistlər iştirak edib. Namizəd Ramin Əbilov öz platforması ilə seçiciləri tanış edib və yeni Azərbaycan Partiyasından namizədliyi irəli sürülmüş Sədaqət Vəliyevanı bir daha debata dəvət edib. Sədaqət xanımdan xahiş edəcəm ki, kabloqlarınızı giyin, əgər 1-dən 5-ə və yaxud 5-dən 1-ə ayağınız burxulmadan düşə bilsəz, mən namizədliyimi geri götürürüm. Ünvan təkrar yardı Səhmət Umar. Bəhruz Nuriyev küçəsi 3, Bəhruz Nuriyev 5. Və bu kimi binalar çoxdur, ha? Sadəcə uşaqlar əvvəl gəzirdi, mən sonda bunlara qoşulanda özüm olduqlarını deyirəm. Dedilər ki, yəni belə pləkanlar hələ çox görmüşük biz. Bu boyda bir ağırçılıq olmaz. Neft bizdə, mazut bizdə, qum bizdə, çınqıl bizdə. Yolun ən gözəli bizdə olmalı. Pləkan yox. İndi deyəcəyim əsas məqam nədir? Hər kəs deyir ki, sən gəlib neynəyəcəksən ki? Doğru, gözəl sualdır və adekvat sualdır. Mən neynəyəcəm və məni niyə adam seçməlidir ki? Amma bunlar niyə görə bu sualı verir? Bunlara bir dönəm, iki dönəm, üç dönəm, beş dönəm eyni yalanlar danışırlar ki, bu dəfə başqa cür olacaq, kıraata açacaqsan süt gələcək, öbüründən hayvan gələcək, yolları belə eləyəcəm, filan şey filan eləyəcəm deyir özlə adam. Sən kimsən eləyəcəm, bir deputatın nə qədər pulu ola bilər eləsin. Amma biz yalan vəd veririk. Məndən soruşanda deyirəm ki, mən sizin təftişçiniz olmaq istəyirəm. Yəni, sizin bilməyəcəyiniz şeylərə mənim girib oradan əldə eləyəcəyim bir məlumatlar var və ona nail olma imkanı var. Bu təftişçi sizin adam olmağını istəyirsinizsə, həqiqətən də sizin içinizdən, sizin dərdlərinizdə qabardır, onun həllinə nail olan bir adam istəyirsinizsə, buyurun səs verin. Yox, hər kəsin iradəsi seçimi yenə özündə qalır. Danışsaq sabah qədər yerə burada olar. Onun üçün də hər kəs sabahların fikirləşmədən açmaq üçün vətəndaş müəllimi müəllim kimi işinə gedib Xadır Əcəblə deyən kimi şəhərdəkilər tikintidə sua vursun, kənddəkilər kartof soğan əksin kimi safsata sözlərlə eşitməyib. Müəllim əgər gömrükçüdən çox maaş almırsa, bu millətin gəncləri rüşvətxor olmaq istəyəcək, o peşəyə gedəcək. Mən demirəm ki, 25-ci dairədən Ramin Əbilov seçilsin. Mən özümə güvənirəm, bunu zaaf kimi deyim. Sədaqət xanım mənə rəqib döyülür dairə. Bunu cəsarətlə deyirəm, özüm də debata çağırıram, gəlin mənə. Cəsarət indi də çağırıram, özüm çəkiləcəm dara, əgər mənlə debat edə bilsək. AK Partiya sədri Tural Abbası çıxış edərək qeyd edib ki, mövzu hakimiyyət istəyir ki, insanlar seçkilərdə iştirak etməsin. Bu səbəbdən də partiya sədri insanları seçkilərdə iştirak edəbət edib. Biz bu seçkilərə niyə qoşulduq? Ona görə qoşulduq ki, bilirik biz də bu xalqın içində yaşayırıq, biz də sizinlə eyni problemləri yaşayırıq. Biz də artıq 30 ilə yaxındır sürən bu hakimiyyətin yaratmaz hakimiyyətdən cana yığılmışıq, bezmişik. Yəni, və bunları artıq dəyişməyin zamanıdır. Hə, deyilə bilər ki, bunların varı var, pulu var, dövləti var, gücü var, ordusu var, polisi var. Bunları necə dəyişəcəksiniz, necə dəyişə biləcəksiniz. Amma haradansa başlamaq lazımdır. İl-ildən hər seçkini biz baykot eləsək, hər seçkiyə getməsək, öz taleyimizlə maraqlanmasaq, zaten bunlar da onu istəyir. Bunlar da onu istəyirlər ki, biz maraqlanmayaq, getməyək. Bütün gün oturaq seriallara baxaq və yaxud da o dedikodu proqramlarına baxaq və evdən işə, işdən evə gələk-gələk, həyatımız belə qutarsın, bunlar da bizim sizlə sərvətlərimizi talasınlar, yesinlər, dağıtsınlar və xalqa da bir qəpik verməsinlər. Tibbə verməyə bu olmadığı halda milyonluq maşınlar gətirdirirlər və bu düzənə, bu rejimə, bu idarəçiliyə bir dur deməyin zamanıdır, bir dayan deməyin zamanıdır və bu ən böyük səyahətlər
bir addımla başlayır. Dünyanın ən böyük tutalım səyahətləri birinci addımı atırlar, sonra artıq o kəşfləri, səyahətləri edirlər. Yəni, biz iddia eləmirik ki, biz bu seçkidə partiya olaraq hakimiyyəti tam ələ ala biləcəyik, 125 parlament yerinin hamısını ələ alacaq və yaxud da nəsə. Ancaq biz onu söz verə bilərik ki, bizim əgər 12 namizəddən kimsə parlamentə düşə biləcəksə, yəni biz əminik ki, bizim hər bir namizədimiz kifayət qədər səs alacaq, amma bu hakimiyyət onun səslərini orada tanıyacaqsa, o seçkiyə haram qatmayacaqsa ki, necə ki, indiyə qədər qatıb. Siz görürsünüz, yəni sosial şəbəkələrdə bu əvvəlki deputatlar gelib xalqın qarşısında çıxış edəndə xalqın onlara reaksiyasını görürsünüz. Az qala qapıdan qovdular, amma bunların belə deyək də, o qədər utanmırlar ki, o xalqın qarşısında bir də çıxırlar. Hələ öz bacarına, qabiliyyətinə və vicdanına uyğun yer tutmalıdır və bu düzəni biz düzəltməliyik. Biz düzəltməsək, kimsə gəlir bizə dövlət, vətən, millət düzəldəsi deyil. AK Parti sədrinin birinci müavini Əhəd Məmmədli də seçiciləri seçkilərdə iştirakə dəvət edib. Eyni zamanda o bildirib ki, AK Partiya olaraq digər partiyalardan fərqləri şəkillər, portretlər arxasında gizlənməməkləridir. Böyük millətləri, böyük dövlətləri, böyük deməyən onların ideologiyasıdır, onların əqidəsidir. İdeologiyasız, əqidəsiz böyük ola bilməz. Kimlər böyük biri idi, həm məşəkət böyük olub, hansılar ki, hansısa böyük ideologiyaya arxalanan və öz siyasətlərini ileri sürürlər. Biz AK Partiyalara digər partiyalarda fərqimiz nədir? Baxın, bu seçkilərdə siz görə bilərsiniz, istər yaxın namizədləri olsun, istər digər müxalif partiyaların namizədləri olsun. Bunlar şəkillərin arxasında gizlənirlər. Amma burada fikir verdiyiniz, şəkil yoxdur. Nə Heydər Əliyevin şəkili yoxdur, nə Məhəmmədinin şəkili yoxdur, nə Məhəmməd Əmin Rəsulzadənin şəkili yoxdur, nə də Əlifəz Elçinlərin şəkili yoxdur. Çünki biz AK Partiya olaraq şəkillər arxasında gizlənmirik. Bizim partiyamızın liderlər, biz isə şəkillər arxasında gizlənib özümüzə xalq olmaq istəmirik.